sonda bunlar bu milli məclisdə oturan adamlar. Ne, da, da işfırdır, da. O, gira, Nə də ulan danışırdı. Bu milli məclisə necə belə bir axşədə şontan sonbahar xeyli məsələlərə belə müdaxilə edirdi. Bilə biləyi bilmirəm, bilmirəm amma Fəralə Rəzim Nurullayev bu dəqiqə belə deyək də, öylə-böylə az çox ən fəal deputatlardan və məsələlərə doğru yanaşma sərgiləyən deputatlardan biridir. Əş e, çoxuslar o da demir ki. Bax, azad doğrudan da bunu bu diyə bilməz. Proveslərdən biri də məna gəldi Səhda da bilmirəm izlədinizmi sosial şəbəkələrdə Beyləqanın deputatı Beyləqana səfəl edib seçicilərlə səhər görüşə, orada qovublar. Bilmirəm <laughs> bu kadroları izlədinizmi? <təzibli> bu təəccüblü <laughs> deyil. Prosta sadə zada bilin ki qovulacaq. Bu gün indi məndə oturan adamlardan çox düz istinadlarla məsələn ki Sabir bəyə və s hörmət eləyirlər. O da deputatlığa dönür. Sabir indi Sabir Sabir Sabıqanlı. Beləcə Mən belə biz də daşılmaz da, dağlısən üçün daşqalaq eləməz də. Normalda vəziyyəti belə burax. Bax, cəmaata deyən çıxın, necə münasibət istəyirsiz sərgiləyin ha. Də, ə, bələcəna, Bax, bu gün milli məscədi oturan deputatların 98%-i millət daşqalaq eləyir. Durdu. Buna görə də qovulmazdı da, mənə qərazarçı. Niyə qovulmasın ki, adam barəkənə nəyin ki deyək? Baxın, bu oldu da deputat olubsa. Biz səninlə burada nə qədər danışbıq? Və burda elə deputatlar var ki, bunu heç yaxın qohumları, ya uzaq qohumları və yaxın qonşuları da tanımır. O nə üçün deputat olub? Qovulmalıtdam da. Deputat olan adam gecə-gündüz o dadın küçələrində, sokaqlarda bax o binaların arasında hələ evə yolacaq. Kiminlə dərdi var, kiminə problemi var. O da ki, e, vəlayət işləmi, eee, müqavəsə çox kusurlu da bədəcəm. Bu çobancığı gecə axşam-gündüz o göz-göz baxacaq hansı qoyunudur, hansı sortdandır, niyətdandır. Axşam yerəndə kim yaxşı bax o yeməyi, yeməyi kimi yaxşı yedi. Hansının bax belə atamdan məsəl üçün qoyun da qoyundur da, qoyun da, qoyunun çoban dili bilər. O xəstələni, xəstələni, yəni yəni zəhərlənən, zəhərlü otlar otda bilinəndə. Mənim kimi sonra da qurdumundar olurdu amağılı çoban nəhət gör gözərləri böləcək keçkənsi deyən yani, heç çobansa bunlar olur da atı yeyilir. Düzdümü? O mənada deyirəm, yəni e, bu çobanlar o, o insanlara o həssas çoban e, bu deyib tapdı öz hissiyyatına o həssas çoban qoyunu bağan kimi baxır. Kimin nə dərdi var, kimin nə xəstəliyi var, kimin pulu yoxdur, kimin gecə üç balaca az yatır, kimin düşər